İran Azərbaycanla müştərək sənaye şəhərciyinin Ərdəbil əyalətində yaradılmasına hazırdır. Bunu İranın sənaye, mədənlər və ticarət naziri Əlirza Rəzim Hüseyni Ərdəbil əyalətinin Parsabad sənaye şəhərciyinə baxış keçirərkən deyib. O bildirib ki, Azərbaycan və İran sərhədyanı rayonların əməkdaşlığı ilə müştərək sənaye şəhərciyinin yaradılması mümkündür. Lazımi razılıqlar əldə olunan kimi, bu sahədə müştərək sərmaye qoyuluşuna başlanılacaq. Müştərək sənaye şəhərciyində iki ölkənin müştərək zavodlarının tikilməsi üçün Ərdəbil əyalətində geniş potensial mövcuddur. O qeyd edib ki, Azərbaycanla müştərək sənaye şəhərcinin yaradılması İran iqtisadiyyatı üçün önəmli nailiyyətdir. Bu iki ölkə arasında iqtisadi və müştərək əməkdaşlığı genişləndirəcək.